Əziz tələbələr, bugünkü mövzumuz elektrodinamikanın əsasları, elektrostatika. Mən dosent Rəsmiyyən Məmmədova. Planımız belədir. Elektrik yükü, Kulon qanunu, elektrostatik sahənin intensivliyi, superpozisiya prinsipi, elektrostatik sahənin seli və sirkulyasiyası, elektrostatik sahənin işi, elektrostatik sahənin potensialı və onun intensivliklə əlaqəsi. Elektrik yükü və elektrik sahəsi dedikdə, materiyanın müəyyən forması və xassəsi başa düşülür. Elektrik yükü elektromaqnit qarşılıqda olan cisimlərin xassələrini xarakterizə edən, həmçinin bu qarşılıqlı təsir zamanı qüvvə və enerjinin qiymətini müəyyən edən fiziki kəmiyyətdir. Elektrik yükü bir sıra xassələrə malikdir. Təbiətdə iki növ elektrik yükü mövcuddur, müsbət və mənfi. Protonlar, metal atomların ionları, pozitronlar müsbət yükə malikdirlər. Elektronların, antiprotonların və məhlullarda qeyri-metal elementlərin ionları isə mənfidir. Eyni işarəli yüklər bir-birini dəf edir, əks işarəli yüklər isə bir-birini cəzb edir. Millikin və Ioffe təcrübə vasitəsilə müəyyən etmişlər ki, elektrik yükü diskretdir, yəni kvantlanır. İstənilən cismin yükü elementar elektrik yükünün tam misillərinə bərabərdir. Yəni cismin yükü Q bərabərdir, mənfi və müsbət N, Y. Elementar yükünün miqdarı Y, müsbət və mənfi 1,6 vurulsun, 10 üstü mənfi 19 kulondur. Elektron mənfi, proton isə müsbət elektrik yükünün daşıyıcılarıdır. Təbiətdə bütün cisimlər elektriklənmək, yəni elektrik yükü əldə etmək qabiliyyətinə malikdir. Cisimləri müxtəlif üsullarla elektrikləndirmək olar. Bilavasitə toxunmaqla, sürtünməklə və elektrostatik induksiya vasitəsilə. Cisimlərin elektriklənməsi prosesi onlardan müəyyən sayda elektronların alınması yaxud əlavə edilməsi deməkdir. Birinci halda cisimlər müsbət, ikinci halda isə mənfi yüklənir. Elektrik yükü relyativist invariant kəmiyyətdir. Yəni, onun qiyməti hesablama sisteminin seçilməsindən asılı deyil. Bu isə o deməkdir ki, elektrik yükü bu yükün daşıyıcısının sükunətdə və ya hərəkətdə olmasından asılı deyil. İngiliz fiziki Faraday təcrübi faktları ümumiləşdirərək təbiətin əsas qanunlarından biri elektrik yükünün saxlanması qanununu kəşf edib. Qapalı sistemdə gedən proseslərdən asılı olmayaraq, bu sistemdəki elektrik yüklərinin cəbri cəmi sabit qalır. Yəni, Q bərabərdir. Q1 üstəgəl Q2 üstəgəl Qn. Bu isə bərabərdir. Cəm 1-dən n-ə qədər dəyişir. QI bərabərdir konstant. Kulon qanunu. Elektrodinamikanın nisbi sükunətdə olan elektrik yükləri arasındakı qarşılıqlı təsiri öyrənən bölməsinə elektrostatika deyilir. Elektrostatikanın əsasını Kulon qanunu təşkil edir. Kulon 1785-ci ildə burulma tərəzisi vasitəsilə vakumda yerləşmiş elektrik yükləri arasındakı qarşılıqlı təsir qüvvəsini təyin edib. Nöqtəvi yüklər dedikdə ölçüləri arasındakı məsafəyə nisbətən nəzərə alınmayan cisimlər, yəni elektriklənmiş cisimlərin elektrik yükü başa düşülür. Kulon qanununda deyilir, vakumda yerləşmiş iki nöqtəvi elektrik yükləri arasındakı qarşılıqlı təsir qüvvəsi bu yüklərin ədədi qiyməti ilə
düz, aralarındakı məsafənin kvadratı ilə təs mütənasib olub, bu yükləri birləşdirən düz xətt boyunca yönəlmişdir. Yəni, riyazi olaraq belə yaza bilərik. F1-2 bərabərdir K, Q1 vurulsun Q2 bölünmüş R kubu vurulsun R1-2. Burada R, R1-2-nin moduluna bərabərdir. Əgər qarşılıqlı təsirdə olan yüklər bir cinsli və izotrop mühitdədirsə, Coulomb qanunu bu şəkildə yazılır. F-in qüvvənin modulu bərabərdir K, Q1 vurulsun Q2, epsilon R kvadratı. Burada epsilon mühitin dielektrik nüfuzluğu adlanır. Bilirik ki, epsilon bərabərdir F0 bölünsün F, yəni mühitdə yüklərin qarşılıqlı təsir qüvvəsinin vakuumdakı qarşılıqlı təsir qüvvəsinin qüvvəsindən neçə dəfə az olduğunu göstərir. Bu ifadədə K mütənasiblik əmsalıdır. Yəni, onun qiyməti 1 bölünsün 4 pi epsilon 0-a bərabərdir. Onda biz K-nın qiymətini yerinə yazsaq, Coulomb qanunu aşağıdakı kimi yaza bilərik. Yəni, qüvvənin modulu 1 bölünsün 4 pi epsilon 0 vurulsun Q1, Q2, epsilon R kvadratına bərabərdir. Burada epsilon 0 elektrik sabitidir. Qiyməti 8.85 vurulsun 10^-12 farad bölünsün metrə bərabərdir. Beynəlxalq sistemdə elektrik yükünün vahidi kulondur. Bir kulon naqildən 1 amper cərəyan keçdikdə naqilin en kəsiyindən 1 saniyədə keçən elektrik yükünün miqdarına bərabərdir. Elektrik sahəsinin intensivliyi superpozisiya prinsipi. Əgər nisbi sükunətdə olan elektrik yükünün olduğu fəzaya başqa bir elektrik yükü daxil etsək, onda ona Coulomb qarşılıqlı təsir qüvvəsi təsir edəcək. Bu, onu göstərir ki, elektrik yükünü əhatə edən fəzada qüvvə sahəsi var. Bu sahəyə elektrostatik sahə deyilir. Elektrostatik sahə materiyanın xüsusi bir növüdür. O, elektriklənmiş bir cismin təsirini digərinə ötürür. Elektrostatik sahəni tədqiq etmək üçün sahəyə nöqtəvi yüklər yerləşdirib, onlara təsir edən qüvvəni təyin etmək lazımdır. Sahəyə gətirilən yüklər sahəni əmələ gətirən yüklərin nə qiymətini, nə də vəziyyətini dəyişməməlidir. Belə yüklərə sınaq yükləri deyilir. Bu halda Q0 yükünə sahə tərəfindən F qüvvəsi təsir edir və Coulomb qanununa görə bu qüvvə sınaq yükünün miqdarını, yəni sınaq yükünün miqdarı Q0 ilə mütənasib olacaq. Ona görə də yaza bilərik ki, F bölünsün Q0. Bu nisbət sınaq yükündən asılı olmur, ancaq yükün yerləşdiyi nöqtədə elektrik sahəsini xarakterizə edir. Bu kəmiyyət elektrostatik sahənin qüvvə xarakteristikası olub, elektrostatik sahənin intensivliyi adlanır. Yəni, Y bərabərdir F bölünsün Q0. Sahənin verilən nöqtəsində elektrostatik sahənin intensivliyi ədədi qiymətcə həmin nöqtədə yerləşdirilmiş vahid müsbət yükə təsir edən qüvvəyə bərabər olan fiziki kəmiyyətdir. İntensivlik vektorunun istiqaməti müsbət yükə təsir edən qüvvə istiqamətindədir. Bu düstura əsasən, beynəlxalq sistemdə intensivliyin vahidini 1 newton bölünmüş kulon və ya volt bölünmüş metrlə ifadə edə bilərik. Coulomb qanunun ifadəsindən və intensivlik düsturuna əsasən nöqtəvi yükün yaratdığı elektrostatik sahənin intensivliyini
bu düsturla təyin olunur. Yəni, epsilon vahidə bərabər olduqda intensivlik bərabərdir. 1 bölünsün 4 pi epsilon 0 vurulsun Q bölünmüş R kubu vurulsun R vektoru. Burada isə Y bərabərdir. 1 bölünsün 4 pi epsilon 0 vurulsun Q bölünsün R kvadratı elektrik sahəsinin modulunun düsturunu ifadə edir. Əgər sahə müsbət nöqtəvi yük tərəfindən yaradılmışdırsa, intensivlik vektoru sahənin bütün nöqtələrində yükdən radial istiqamətdə yönəlir. Mənfi yük tərəfindən yaradılmışdırsa, yükə doğru radial istiqamətdə yönəlir. Qrafik olaraq elektrostatik sahənin intensivlik xəttləri, yəni qüvvə xəttləri vasitəsilə göstərmək olar. Elektrostatik sahənin qüvvə xətti elə xəttə deyilir ki, bu xəttin ixtiyari nöqtəsinə çəkilən toxunan həmin nöqtədə sahənin intensivlik vektor istiqamətində olsun. Nöqtəvi yükün yaratdığı sahə qrafik olaraq bu şəkildə göstərilir. Elektrostatik sahələrin superpozisiya prinsipinə görə yüklər sisteminin müəyyən nöqtədə yaratdığı sahənin intensivlik vektoru ayrı-ayrı yüklərin həmin nöqtədə yaratdıqları sahələrin intensivlikləri vektorunun cəminə bərabərdir. Yəni, Y bərabərdir. Y1 üstə gəl, Y2 üstə gəl, Yn. Bu isə bərabərdir. Cəm 1-dən n-ə qədər dəyişir. Y2-yə bərabərdir. Hər bir nöqtəvi yük üçün isə yaza bilərik ki, Y2 bərabərdir. 1 bölünsün 4 pi epsilon 0. Q2 bölünsün Ri-nin kvadratı vurulsun Yri olduğuna görə onda nöqtəvi yüklər sistemi üçün yaza bilərik ki, Y bərabərdir 1 bölünsün 4 pi epsilon 0 cəm i dəyişir 1-dən n-ə qədər Q2 bölünsün Ri-nin kvadratı Yri yaza bilərik. Əgər elektrik yükü həcm üzrə müəyyən rho sıxlığı ilə paylanırsa, bu ifadədə Qi-ni dQ bərabərdir rho dV ilə cəmi isə inteqralla əvəz etmək lazımdır. Onda alarıq ki, Y yəni bərabərdir 1 bölünsün 4 pi epsilon 0 inteqral rho yr dv bölünsün r2 r'in kvadratı yaza bilərik. Elektrostatik sahənin seli və sirkulyasiyası. Elektrostatik sahənin intensivliyini intensivlik xətlərinin köməyi ilə xarakterizə etmək üçün intensivlik xətlərini müəyyən sıxlıqla çəkirlər. İntensivlik xətlərinə perpendikulyar qoyulmuş vahid səhtdən keçən intensivlik xətlərinin sayı Y vektorunun moduluna bərabər olmalıdır. Bu halda elementar DS səhtini kəsən intensivlik xətlərinin sayı YDS kosinus alfa bərabərdir YNDS yaza bilərik. Burada alfa səhtin N normalı ilə Y vektoru arasında qalan bucaqdır. YN isə Y vektorunun N normalı istiqamətindəki toplananıdır. Elementar qapalı D səthindən keçən intensivlik seli isə aşağıdakı kimi təyin olunur. D, fi, y bərabərdir, y, n, d, s. İxtiyari qapalı S səthindən keçən intensivlik seli isə f, y bərabərdir, integral y, n, d, s ilə hesablanır. İntensivlik vektorunun seli cəbri kəmiyyətdir və yalnız sahənin formasından deyil, normalın istiqamətindən də asılıdır. Müsbət nöqtəvi Q yükünün
qapalı səthdə yaratdığı intensivlik selini təyin edək. Bunun üçün Q yükünü mərkəz qəbul etməklə onun ətrafında R radiuslu çevrə çəkək. Q yükünün bu qapalı səthdə yaratdığı intensivlik seli, yəni Fy bərabərdir integral qapalı kontur boyunca y ds kosinus alfa bərabərdir integral qapalı kontur boyunca y n ds. Bunun əvəzinə isə yaza bilərik y vurulsun s. Q nöqtəvi yük olduğu üçün y bərabərdir 1 bölünsün 4 pi epsilon 0 vur q bölünsün r kvadratı olar və sferanın səthinin sahəsi isə s bərabərdir 4 pi r kvadratına bərabərdir. Bu qiymətləri yerinə yazsaq, f y bərabərdir 1 bölünsün 4 pi epsilon 0 vurulsun q bölünsün r kvadratı 4 pi r kvadratı bərabər, o isə bərabərdir q bölünsün epsilon 0 alınır. Əgər elektrik sahəsi yüklər sistemi tərəfindən yaradılmışdırsa, belə sahənin intensivliyi superpozisiya prinsipinə görə təyin oluna bilər. Yəni, yerinin modulu bərabərdir cəm 1-dən n-ə qədər dəyişir, y, i-nin moduluna. Onda belə yüklər sisteminin qapalı səthdə yaratdığı intensivlik seli düstura əsasən təyin oluna bilər. Yəni, F bərabərdir integral S səthinə görə Y, D, S bərabərdir integral S səthinə görə cəm İ 1-dən N-ə qədər dəyişir Y, İ, D, S. Bu isə bərabərdir cəm İ 1-dən N-ə qədər integral S səthinə görə y, i, d, s alınır. Bu ifadəyə görə, intensivlik selinin bu ifadəsinə görə 11 ifadəsindəki inteqrallardan hər biri q bölünsün epsilon 0-a bərabərdir. Bu halda Fy bərabərdir cəm i dəyişir 1-dən n-ə qədər integral s-ə görə y, i, d, s bərabərdir 1 bölünsün epsilon 0 cəm i 1-dən n-ə qədər dəyişəndə q, i-yə. Bu düstur vakumda elektrostatik sahə üçün Ostroqradski-Gauss teoreminin riyazi ifadəsidir. İxtiyari qapalı səthdən keçən intensivlik seli bu səthin daxilində yerləşmiş yüklərin cəbri cəminin elektrik sabitinə nisbətinə bərabərdir. Əgər elektrik hər hansı həcm daxilində müəyyən ρ bərabərdir dQ bölünmüş dV sıxlığı ilə paylanarsa, onda V həcmini əhatə edən qapalı S səthinin daxilindəki yükün miqdarı cəm İ dəyişir 1-dən n-ə qədər QI bərabərdir. İnteqral V həcminə görə ρ dV olacaq. Bunu 12 tənliyində nəzərə alsaq, onda yaza bilərik ki, intensivlik seli F bərabərdir. İnteqral S səthinə görə Y dS, bu isə bərabərdir İnteqral S səthinə görə Y M dS yaza bilərik. Bu isə bərabərdir 1 bölünmüş epsilon 0 İnteqral V həcminə görə ρ dV. Riyaziyyatın vektor analizi kursundan səth üzrə inteqralı həcm üzrə inteqralla əlaqələndirən və Gauss-un adı ilə bağlı olan məlum teoremə görə hər hansı bir sahəni xarakterizə edən A vektorunun bu sahədə götürülmüş qapalı S səthindən keçən seli A vektorunun divergensiyasının S səthini əhatə edən V həcmi üzrə inteqralına bərabərdir. Divergensiya mənbələrin gücünü xarakterizə edir. Yaza bilərik ki, integral S səthinə görə ADS bərabərdir integral V səthinə görə divergensiya ADV. Gauss-un bu teoremini elektrostatik sahəyə tətbiq etsək,
Yani bu düsturu 12B düsturunda nəzərə alsaq, onda yaza bilərik integral S səthinə görə YDS bərabərdir. İnteqral divergensiya YDV, bu isə bərabərdir 1 bölünsün epsilon 0 integral rho dv-yə bərabərdir. Divergensiya Y bərabərdir 1 bölünmüş epsilon 0 rho yaza bilərik. Bu ifadə vakumda elektrostatik sahə üçün qaz teoreminin diferensial şəkli adlanır. Və intensivliyi ifadəsindən göründüyü kimi verilmiş nöqtədə Y vektorunun divergensiyası ancaq və ancaq həmin nöqtədə elektrik yükünün sıxlığından asılıdır. Elektrostatik sahədə iş. Fərz edək ki, elektrostatik sahə müsbət Q yükü tərəfindən yaradılmış və Q0 nöqtəvi yükü bu sahədə bir nöqtəsindən iki nöqtəsinə doğru yerini dəyişir. Q0 yükünün F qüvvəsinin təsiri altında DS yer dəyişməsi zamanı görülən iş A bərabərdir FDS kosinus alfa düsturu ilə təyin olunur. Burada alfa F qüvvəsinin istiqaməti ilə DS yer dəyişmə istiqaməti arasındakı bucaqdır. Şəkildən görünür ki, DS bərabərdir. DS kosinus alfa bərabərdir DR olacaq. Onda iş DA bərabərdir. F-in modulu DR yaza bilərik. Kulon qanununa görə bilirik ki, F bərabərdir 1 bölünsün 4pi epsilon 0 vurulsun Q vurulsun Q0 bölünsün R kvadratına bərabərdir. Onda görülən iş bərabərdir 1 bölünsün 4pi epsilon 0 vurulsun Q0 bölünsün R kvadratı DR yaza bilərik. Q0 yükünün bir nöqtəsindən iki nöqtəsinə yer dəyişməsi zamanı görülən iş, yəni görülən tam işi hesablamaq üçün bu 14 ifadəsini inteqrallamaq lazımdır. A1-dən 2-yə qədər bərabərdir. İnteqral R1-dən R2-yə 1 bölünsün 4pi epsilon 0 vurulsun Q0 bölünsün R kvadratı DR. Buradan isə biz inteqralı açsaq yazarıq 1 bölünsün 4pi epsilon 0 Q0 1 bölünsün R1 minus 1 bölünsün R2. Deməli, bir nöqtəsindən A nöqtəsinə qədər görülən iş bərabərdir 1 bölünsün 4pi epsilon 0 vurulsun Q0 bölünsün R1 minus 1 bölünsün 4pi epsilon 0 vurulsun Q0 bölünsün R2 alınır. Doğrudan da bu ifadədən görünür ki, 15 ifadəsindən görünür ki, elektrostatik sahədə yükün bir nöqtəsindən digər nöqtəsinə yer dəyişməsi zamanı görülən iş yolun formasından asılı deyil. Bu deməkdir ki, elektrostatik sahə potensiallı, elektrostatik sahə qüvvələri isə konservativ qüvvələrdir. Bu düsturdan görünür ki, elektrik yükünün xarici elektrostatik sahədə qapalı kontur zamanı, qapalı kontur boyunca yer dəyişməsi zamanı görülən iş sıfıra bərabərdir. Yəni integral qapalı L konturu boyunca dA bərabərdir 0. Əgər elektrostatik sahədə hərəkət edən yük vahid müsbət yükdürsə, onda sahə qüvvələrinin dL yolunda gördüyü iş yəni, DA bərabərdir YDL, bu isə bərabərdir YLDL olar. Burada YL bərabərdir Y kosinus alfaya. Onda bu düsturu biz bu şəkildə yaza bilərik. Yəni, integral qapalı L konturu boyunca YDL bərabərdir. İnteqral qapalı L konturu boyunca YLDL bərabərdir 0 olar. Burada bu inteqral, yəni
İnteqral qapalı kontur boyunca L, Y, D, L bərabərdir. İnteqral qapalı kontur boyunca Y, L, D, L intensivlik vektorunun sirkulyasiyası adlanır. Deməli, elektrostatik sahənin intensivlik vektorunun ixtiyari qapalı kontur boyunca sirkulyasiyası sıfıra bərabərdir. Bu düsturdan aydın olur ki, elektrostatik sahənin qüvvə xətləri qapalı ola bilməz. Yəni, bu düstur hərəkət edən yüklərin yaratdığı sahə üçün deyil, yalnız elektrostatik sahə üçün ödənilir. Elektrostatik sahənin potensialı və onun intensivliyi ilə əlaqəsi. Elektrostatik sahə potensiallı sahə olduğundan, elektrostatik sahədə olan yükün yaratdığı sahənin potensial enerjisi olmalıdır. Potensiallı sahədə görülən iş əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Biz əgər yükün potensial enerjisini V, W, P ilə işarə etsək, onda yaza bilərik. A 1-dən 2-yə qədər W, P1 minus W, P2. Əgər bu düsturu işin düsturu ilə müqayisə etsək, yəni bu düsturla müqayisə etsək, onda potensial enerji üçün alarıq. W potensial bərabərdir 1 bölünsün 4 pi epsilon 0, vurulsun Q, Q 0 bölünsün R alarıq. Potensial enerjinin düsturundan görünür ki, nöqtəvi yükün potensial enerjisi yalnız onun qiymətindən deyil, həm də sahəni müəyyən edən kəmiyyətləri, yəni yükün miqdarından və radiusdan, o yəni onlar arasındakı məsafədən, R-dən asılıdır. Bu isə o deməkdir ki, sahəni bir mənalı xarakterizə etmək üçün bu enerjidən istifadə etmək olmaz. Sahənin eyni bir nöqtəsində, yəni Q01, Q02 və s. sınaq yüklərinin potensial enerjiləri yəni müxtəlif olar. Yəni WP iştirik, WP2 iştirik və s. olar. Lakin WP-nin, yəni potensial enerjinin yükə miqdarına olan nisbəti eyni olacaq. Yəni WP bölünsün Q0 nisbəti bütün yüklər üçün eyni olacaq. Onda yaza bilərik, Fi bərabərdir, WP bölünsün Q0. Bu kəmiyyət verilən nöqtədə sahənin potensialı adlanır. Əgər biz potensial enerjinin düsturunu, potensialın düsturunda nəzərə alsaq, onda nöqtəvi yük üçün belə bir ifadə almış oluruq. Yəni, Fi bərabərdir, 1 bölünsün 4 pi epsilon 0 vurulsun Q bölünsün R. Potensialın ifadəsini görülən işin düsturunda nəzərə alsaq, onda bir nöqtəsindən iki nöqtəsinə qədər görülən iş bərabərdir. Q0 vurulsun, Fi1 minus Fi2 yaza bilərik. Buradan isə Fi1 minus Fi2 bərabərdir. A1, 2 bölünsün, Q0 olar. Fi1 minus Fi2 potensiallar fərqi adlanır. Potensiallar fərqi vahid müsbət yükün sahənin bir nöqtəsindən digər nöqtəsinə yer dəyişməsi zamanı görülən işə bərabərdir. Sonsuzluqda sahənin potensialı sıfıra bərabər olduğuna görə biz potensialın düsturundan yaza bilərik ki, Fi bərabərdir A sonsuzluq bölünsün Q0. Buradan alınır ki, elektrostatik sahənin potensialı ədədi qiymətcə vahid müsbət yükü sahənin verilən nöqtəsindən sonsuzluğa apardıqda sahə qüvvələrinin gördüyü işə bərabərdir. Bu deməkdir ki, potensial elektrostatik sahəni enerji nöqtəyi nəzərindən xarakterizə edir və skalar kəmiyyətdir. Məlumdur ki, intensivlik elektrostatik sahənin qüvvə, potensial isə enerji xarakteristikasıdır. Ona görə də bu kəmiyyətlər arasında əlaqə olmalıdır. Məlum olduğu kimi, yükün elektrostatik sahədə yer dəyişməsi zamanı görülən iş A bərabərdir, Q, Y, L, D, L
ifadəsi ilə təyin olunur. Digər tərəfdən A bərabərdir mənfi Q D fi. Biz əgər 25 və 26 ifadələrini müqayisə etsək, alarıq ki, Q, Y, L, D, L bərabərdir mənfi Q, D, fi və ya Y, L bərabərdir mənfi D, fi bölünsün D, L. Bu ifadə ixtiyari istiqamət üçün yazıldığından aşağıdakı kimi yaza bilərik. Yəni, YX bərabərdir mənfi DFI bölünsün DX, YY bərabərdir mənfi DFI bölünsün DY, YZ bərabərdir mənfi DFI bölünsün DZ olar. Onda Y üçün biz yaza bilərik mənfi DFI bölünsün DX, YX vektoruna üstə gəl, DFI bölünsün DY, YY üstə gəl, DFI bölünsün DZ, YZ yaza bilərik. Buradan isə mötərizə daxilindəki ifadədən alınır ki, mənfi gradient fi. Mötərizədəki kəmiyyət dedik ki, fi potensialının gradientidir. Yəni, gradient fi yaxud nabula fi yaza bilərik. Yəni, y bərabərdir mənfi nabula fi. Deməli, intensivlik əks işarə ilə potensialın gradientinə bərabərdir. Mənfi işarəsi onu göstərir ki, elektrostatik sahənin intensivlik vektoru potensialın azaldığı istiqamətində yönəlib. Bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşərik.